Pravoslav Kilisəsinin Bakı və Azərbaycan Yeparxiyasının sabiq arxiyepiskopu Aleksandr İşeyin ilə vida mərasimi başlayıb. Kanal 13 reporta istinadən xəbər verir ki, mərasim Rus Pravoslav Kilisəsində keçirilib. Mərasim saat 12:30-a kimi davam edib. Qeyd edək ki, Rus Pravoslav Kilisəsinin Bakı və Azərbaycan Yeparxiyasının arxiyepiskopu Aleksandr İşeyin iyunun 10-da uzun süren ağır xəstəlikdən sonra dünyasını dəyişib. Arxiyepiskop Aleksandr'ın din xadimi kimi səmərəli fəaliyyəti yüksək qiymətləndirilib və o 2002-ci ildə Şöhrət Ordeni, 2012-ci ildə Dostluq Ordeni və 2015-ci ildə Azərbaycan Respublikası Prezidentinin fəxri diplomu ilə təltif edilib. Mərhum 1-ci fəxri xiyabanda torpağa tapışırılıb.